Axşamınız xeyir dostlar, hər kəsi salamlayıram. Bugün yeni bir videodan qarşınızdayım, lakin bu dəfə sizə hər hansı bir taktikadan, üsuldan bəhs eləməyəcəm. Sadəcə özümün hazırladığım bir əmsal arxivinin nəticələri ilə paylaşacağım. Yəni əmsal arxivinin özüylə yox, həmin arxivdən bugün seçdiyim, paylaşdığım oyunların nəticələri ilə bölüşmək istəyirəm. Əvvəl onu deyim ki, istədim notebookla çəkəm bugünkü çəkilişi, lakin mikrofonda məndə bəzi problemlər olduğu üçün səs effekti ürəyimcə olmadı. Ona görə də mobil telefon vasitəsilə çəkirəm videonu və çəkiliş bir o qədər ürəksən olmadığı üçün bərbaşdan üzr hesab eləyin. İndi isə icazənizlə keçin videoya. Bugün deməli Facebook səhifəmdə səhər Facebook səhifəmdə bu həm əmsal arxivindən çıxan bəzi oyunları paylaşdım, test elədim və nəticələr mənə görə çox reaksiyon oldu. Əvvəla ilk oyunu paylaşmışdım, Sirius oyunu. Bu oyunda birinci 05 üst təxmini paylaşmışdım 1.62 əmsalının və oyun 01 bitdi. Yəni gördüyünüz kimi qazandı, gəldi təxmin. Daha sonra 5, 6, 1.70 əmsalından və həmin statusun altında da Roskilde Kögə oyununa 1.500, 1-ci isə 0.500 və 3.56 təxminləri verdim. Daha sonra Porsche Ligasında gördüyünüz bu oyunda da 1.500, 1.52 əmsalından təxmini verdim və Darmstadt oyununda 1-ci isə 1.56 və oyun 3.56 təxmini verdim. Və bu təxminlərin hamısı da, demək olar ki, əsas təxminlərin hamısı da qazandı. Analiz necə olur, necə bu oyunları paylaşmaq istəyirəm sizinlə. Gördüyünüz bu Excel əmsal arxivi sadə əmsal arxivi kimi görünə bilər. Yəni iddia əmsalları ilə hazırlanmış adi bir əmsal arxividir. Lakin mən burada bu 3 sütunda özüm bəzi hesablamalarımı apardım. Hansı ki bu hesablamalar vasitəsilə də bugünkü oyunları analiz etdim. Misal üçün həmin bu Sirius oyununda baxa bilərsiniz. Bu Sirius üzr istəyirəm. Aha. Sirius oyununda gördüyünüz kimi bu 6.55, 8.30, 1.75 rəqəmlərini almışıq və indi istəyirəm həmin rəqəmləri də burada qeyd edeyim, filtrləyək və çıxan nəticələrlə tanış olaq. 6.55, 8.30, 1.75, mənfi 1.75. 830 və mənfi 1.75. Gördüyünüz kimi burada çıxan nəticələr, deməli Sirius oyunundan əvvəl 4 oyun olubdu bu yəni bu hesablama ilə və 4-ün 4-ündə də gördüyünüz kimi o birinci hissədə qol vurulubdu qapılara və Sirius oyununda da o cümlədən 0-1 hesabı ilə birinci hissə başa çatdı. Yəni eyni qol oldu. Daha sonra paylaşdığım oyunlardan dediyim kimi burada Jena oyunu idi Almaniyada. Bu oyunda da gördüyünüz kimi 7.60, 7.10 və 0.50 rəqəmlərini almışdıq. 7.60, 7.10 və 0.50 filtrləyərkən 7.60 özür istəyirəm 7.60 7.10 67, 10 və 05 filtr yerkən gördüyünüz kimi bu oyuna qədər 6 oyun çıxdı və bu 6 oyunun 6-sında da 2-5-6 təxmini, yəni 2-5-6 qeydə alınıbdır. Gördüyünüz kimi oyunların əksəriyyəti 0-0-1-1 bitib və bu Jena oyunu da 0-0 nəticələndi, 0-0 bitdi. Daha sonra növbəti oyunun analizini göstərim. Növbəti oyun Danimarkadan idi. Roskilde Kögə oyunu idi. 7.45, 7.20, 0.25 lazım olan rəqəmlər 7.45, 7.20 7.45, 7.20 qeyd edirik, filtrləyirik 7.45 7.20 Bu oyundan əvvəl gördüyünüz kimi bu oyundan əvvəl 2 oyun olub, hər ikisində də birinci hissədə qol vurulub və oyun 1-5
üst nəticələnibdi. Mən də Facebook'da da yəni bu təxmini paylaşmışdım. 1-5 üst təxmini, birinci isə gol təxmini və gördüyünüz kimi bu oyunda da bu iki təxmin gəldi. Bir dəqiqə. Kupon paylaşdım. Akşama doğru, yani özümün de oynadığım kupon idi. Cefer oyununda 2-5 alt ve Bate Şahtyor oyununda da 2-5 üst paylaştım ki bu oyunda bu kupon da kazandı. Daha sonra eyni analizle Macaristan kubokunda böyle bir oyun var idi. Birinci hissə 0-5 üst paylaştım ve bu da kazandı. Hal-hazırda Real Sociedad Asasuna oyununda təxmin yazmışıq. Düzü bu həmin analizdən deyil, yəni həmin Excel-dən çıxan nəticə deyil. Sadəcə bir öz təxminimdir, paylaşmışam və hələ ki oyun 1-1-dir. 84-cü dəqiqədir. Bu qədər dostlar. Excel-də